Hangi Respublika Açık Səhmdar Cəmiyyətinin sahibi Natiq Quliyevin 17 yaşlı oğlu qəfil dünyasını dəyişib? Big Azın Demokrat Aza istinadən məlumatına görə bu gün gecə saatlarında Natiq Quliyevin oğlunun hərarəti yüksəldiyi üçün evə təcili tibbi yardım çağırılıb. Həkimlərin ilkin müdaxiləsi olsa da ancaq gənci xilas etmək mümkün olmayıb. Hazırda Bakının Məmməd Araz küçəsi 4 ünvanında Azərbaycan Mətbuat Şurasının binası önündə Natiq Quliyevin 17 yaşlı oğlu ilə vida mərasimi keçirilir. Mərasimə Mərkəzi Bankın İdarə Heyətinin sədri Elmar Rüstəmov və digər bank rəhbərləri qatılıblar. Allah rəhmət eləsin.